təcrübəsi üçün müəllim həm öyrətməli, həm öyrətdiklərini inkişaf ettirməli, həm də şagirdə mövzunun tərbiyəedicil xüsusiyyətlərini aşlamalıdır. Əgər müəllim bu üçünü də kompleks şəkildə həyata keçirirsə, pedaqoji prosesin tamlığını qorunmuş hesab edilir. Məsələn, bununla bağlı sizə bir neçə situasiya seçəcəm, yadda saxlayın. Tamlığın pozulmasının cümlələrində bir çox hallarda amma ancaq və lakin sözlərindən istifadə edilir. İndi deyəcəm necə? Məsələn, situasiyada deyilir ki, müəllim mövzunu izah etdi, lakin şagirdlərə mənəvi dəyərlər aşılamadı. Baxın, izah etdi, deyək ki, öyrətdi, amma tərbiyəçi xüsusiyyətini aşılamadı. man every day i love